Və oruc halında bir neçə şey oruc tutana məkruhdur. O cümlədən gözə dərman tökmək. Əgər o dərmanı tökdükdə o mayi ağız boşluğundan, boğazdan keçərsə, həmin şəxs onu tökməməli boğazına. Amma oruc halında gözə dərman sürtmək və yaxud da istənilən bir mazlardan istifadə etməyin heç bir işğalı, eybi yoxdur. Və eyni zamanda zəifliyə səbəb olan işləri görmək də oruc tutan şəxsə məkruhdur. Məsələn, bir nəfər ki, hamama getməsi ilə zəiflirsə, artıq məğrib azanına qədər orucu tutmasına bunun üçün əziyyət yaradarsa, səbəb şərait yaradarsa, həmin halda hamama getmək, yəni yuyunmaq, yaxalanmaq oruc halında bəyənilməyən işlərdən biri. Həmçinin qan aldırmaq, qan aldıran şəxs əgər zəifliyə səbəb olarsa, bu məsələ bəzi insanlarda fizioloji durumda fərqli ola bilər. Yəni, kimisi üçünsə qanı aldırmaq onun zəifliyinə səbəb olar, kimisi üçünsə onun rahatlamasına səbəb olar. Və eyni zamanda hamama getmək, duş qəbul etmək də o qəbildən. Yəni, kimisi halsızlığına səbəb olar bu iş, kimisi isə daha da rahat ola bilər. Bu məsələ bəyənilməyən məkruh hökmü o mükəlləflərin, o oruc tutanların halına aiddir ki, hamama getməsi ilə, qan aldırması ilə onun fizioloji durumunda zəiflik hiss edilir. Amma zəiflik hiss edilməyən insan üçün, oruc tutan üçün bu əməllər, bu işlər görmək məkruh deyil. Və məkruh olan, bəyənilməyən hallardan, səbəblərdən biri də ətirli gülləri iyləmək. Yəni, oruc halında ətirdən istifadə etmək məkruh deyil, amma o ətirli güllər, yəni təbii gülləri, qoxusu olan gülləri iyləmək oruc olan şəxsə məkruh deyil. Və eyni zamanda Ramazan əl-Mübarəkdə, istər qeyri-Ramazan əl-Mübarəkdə oruc halında diş çəkdirmək bəyənilməyən işlərdən biridir. Baxmayaraq ki, əmindir ki, dişini çəkdirdikdə qan boğazdan keçməyəcək. Əgər bir nəfər əmindirsə ki, dişini çəkdirdikdə qanı udacaq, həmin şəxs oruc halında dişini çəkdirə bilməz. Bəzi insanda bu əminlik ola-ola çəkdirə və ixtiyarsız olaraq, yəni özündən asılı olmayaraq qan getdiyi halda boğazdan qan getdiyi halda həmin şəxsin orucu batil olmaz. Biz ki söylədik, bu Ramazan ayında və qeyri ayda oruc halında məkruh olan işlərdir. Bu sadaladığımız yerlərlə oruc tutana məkruh işlər bitmir. Bundan başqa yerlər də var ki, həmin yerlər də bəyənilməyən hallardandır. Odur ki, xülasə bir şəkildə siz əziz dinləyicilərimizin nəzərinizə çatdırdıq.